Yevlağın Varvara kəndindən olan təsərrüfat sahibləri əkin sahələrində mövsümü işləri görməkdə çətinlik çəkirlər. Səbəb isə sahələrə gedən yolun bərbad vəziyyətdə olmasıdır. Yevlağın Varvara kəndinin sakinləri əkin yerlərinə gedib gəlməkdə çətinlik çəkirlər. Sakinlər bildirirlər ki, əkin sahələrinə aparan bu yolları heç avtomobillə də getmək mümkün olmur. Belə olan halda sakinlər alternativ yol kimi ya meşə ərazisindən, ya da su borularının üzərindən keçməklə sahələrə tuturlar. Meşənin yanına hərrənliyi, oradan da yol, orada da təmiz sudur, burada sulıqdır, da keçməyə yerimiz yoxdur. Bir dənə cığırdır keçmək, o da şeyin üstündə, durbanın üstündə keçirik, yolumuz yoxdur keçməyə. Kənd sakinləri bildirir ki, təxminən 300-350 metr uzunluğundakı yolun bataqlıq vəziyyətdə olmasının səbəbi qrunt və yağış sularının ərazidə yığılıb qalmasıdır. Həm yağış suları, həm sahələrdən gedən qrunt suları axmazın yolunu bağlayır. Özdə çox belə ki, keçib gedib gəlmək mümkün olmur. Ona görə də lazımdır, harada bir söküntü varsa, orada onları aparıb svalkaya atmasınlar. İri orada yəqin ki, daş qırıqları olur, beton qırıqları. Oranı kömüyləsinlər bir qədər, bəlkə biz yoluna qoya bildik. Kənd sakinləri bildirir ki, sahələrə aparan yolda yaranan çətinlik ucbatından fermerlərin əkin yerlərinə vaxtı-vaxtında gedib gələ bilməməsi səbəbindən bir neçə ildir ki, məhsuldarlıq da aşağı səviyyəyə inib. Bildirək ki, burada kəndin 50-dən çox ailəsinin 100 hektar ərazidə torpaq sahəsi var. Elnar İbrahimova, Qeysər İmanov, Yevlax.